Hər kəsə bir daha salam. Bu gün 0-dan qəbul 17-ci dərsin, son 18-ci dərsə əvəlinə keçmişik. 17-ci dərsdə biz remove metodu ilə tanış olmuşuq və del statement-dan tanış olmuşduq. Oradakı keyword olaraq nəyi gördük? Del. Və bu gün tanış olacağıq, yəni bir dənə bir şey yadməsə salağ, oradan gedərik. Biz listlərdə də diqqətli olmaq lazımdı. Mutable tip olduğuna görə ümumi dəyişədir. Yəni siz a = b yazanda ikisininə birdən təsir eləyirdi. Onun qavağını ola bilmək üçün hansı texnikadan istifadə eləyirdik idi? Yə = nin sonuna bir yana boş list əlavə eləyirdik ki, biz burada göstərək ki, başqa bir obyekt yarad, yəni a b-dən asılı olmayan bir obyekt yaradı və ya da a b-nin bir hissəsini götürməli idi. Onu bu şəkildə də yaza bilərsiz ki, bütün hissəsini götür. Yəni bir-bir -bir eyni görünsünlər, amma başqa-başqa münasibətlər olsun da. Fikrim çatdır, nə demək istəyirəm. Ya da belə də yaza bilərsiz. Bu ikisi eyni mənalı, ona görə bu daha belə tövsiyə olunur. Bu gün öyrənəcəyimiz bizim növbəti metoddur. Bu metodumuz əslində qanı keçdiyimiz metodlardan birinə oxşur. Məsələn, append-də biz əlavə edirdik, amma hara? Sona. Sona bir element əlavə edirdik interpid elementi əlavə eləyəcək amma göstərilən indekse. Bugünkü metod bizdə insert metodudur. Yenə də listin adı yazılır, bizdə nöqtə qoyulur, bunu unutmusunuz. Sonra metodun adı yazılır. insert Daha sonra o adı yazılandan sonra bizdə mötərizədə 2 dən parametri var. Birincisi bizdə indeksdir. İndeks yazılır, ikinci element. Məsələ budur. Bu indeks pisdə necə işləyir? Bilirik ki, listərdə ümumiyyətlə fikirləşin ki, sizdə LA listadı var. Onun içərisində elementlər gedir, düzdür? Onun indekslənməsi 0-dan başlayaraq artmışdıqamətində gedir. 0, 1, 2, 3, 4, 5. Və fikirləşin biz bu elementə təsir eləmək istəyirik. Bu element yoxdur deyə indeks i-dir. Əgər mən i indeksinə nə isə əlavə eləmək istəyirəmsə, so, bu deməkdir ki, bu indeksdəkiləri götürüb bu tərəfə sürüşdürürsən. Aydındır? Yer açırsan, yer açırsan. Həmin yerə B elementini qoyursan və davam eləyirsən. Kod nümunəsi ilə göstərmək daha rahat və səmərəli ol olacağını düşünürəm. Klassik A = 1, B = 2, C = 3 və 4 yazdık. İndi mən A insert məsəl üçün ə, qeyd edəsəm ki fun 5 məsələn belə bir şey yazsaq ki birinci indeksə 5-i qoy bu nə deməkdir birinci indeksdə olanları bu bizə birinci indeksə düşür birinci sürüşdürəcək sağ tərəfə burada boş yer açacaq birinci birinci indeksdən əvvəldə boş yer açacaq 5-i də qoyacaq yəni 1 5 2 3 4 5 üz üstə 2 3 4 bu şəkildə davam edəcək bizdə bunları alt-alta yazsaq görəcəksiz ki yenə də hamısına birdən təsir gedir tamamdır Əlaqə çətin deyil bu. 1 5 və bu şəkildə. Bunun kodunu yazıb başa düşməyə çalışsaq daha yaxşı olar. Birincisi biz burada ehtiyatla bir şey yanaşmalıyıq. Bunun kodunu nəşi vəziyyətdə yazmaq istəyirsiniz, bu əlaqələrdən xəbərsiz. Sadəcə diktən qaytaran return qaytaran formada nə yazacaqsınız, çox güman ki. Yəni bir də nə əlaqələri yadımıza saxlayın. Bizdə del var idi, çox gözəl, güclü bir şey idi. Yadımıza salırdıq ki, del çərədəki bütün belə deyək ki elementləri silmək gücündəyəm. Bunu unutmayaq. Biz də def def funksiyası yaradıram ki insert list üçün verəm. Burada artıq nəni yazsam? Listin adı L1 yazıram çünki içəridə əlavə listdən istifadə eləyəcəm. L1 yazıram, indeks üçün i-dən istifadə eləyirəm, element üçün y-dən istifadə eləyirəm. Əla. Bu arada bura gələrək ki belə deyə videolarda L2 məsələn belə bir şey yazmışam. Y siz bunu uzatmadan məsələn bir sətirdə o append üçün var idi. elə 2-ni əlavə yazmışdıq. Bir sətirdə elə gələn kimi axırına gəl, + bərabər elə e yazsaydıq, məsələn append kimi işləyərdi. Sonra da bunu bu vəziyyətdə eləsəydik, bu artıq append kimi işləyərdi. Amma bizə bu lazım deyil axı. Axırına salmırıq da. Bizə lazım olan odur ki, listin içərisində bir yerə salaq. Yəni bu cür eləsəydik gördüyüzsənə deyək ki i l yəni indeksin nəçə olmağını soruyaq sayı axırından düşəcək o da. Deyək ki b elə elə b-yə 3-cü indekssə deyək ki 9-sa. Məsəl üçün yerdə print a b c sep bu şəkildələsə axırına salır. Bu bizdə birbaşa append nəcə işləyir də o cür də axırına salır. Mən onu necə düzəltdim onda sizə belə kömək eləmək lazımdır. Nədir? Biz birinci L2 deyə bir əlavə list göstərəcəyik. Nəyə görə? Otelə salmaq istəyirik, səhv istə otelə salmasın. Həmin elementlərdən istifadə eləyəcəyik, amma hamısını birinci dəyişmək lazımdır. Bunun üçün nə edirəm mən? L2-ni L1-ə bərabər eləyirəm. Amma necə bərabər eləyirəm? Sadə dəyərlərini götürsün. Amma L2-yə nə solsa L1 olmasın, L1-ə nə solsa L2 olmasın. Yəni aralarında əlaqə qırılmış vəziyyətdə. L2-dən götürürəm Yəni siyahını buradan götürüb OMLK nəsə olmağı L1-ə təsir eləmir. Çünki müxtəlif yaddaş ünvanlarında durur. Aydındır? Yəni o şəkildə götürür. Bunu unutmuram. Hansı ki, bu da yazdığımız üst koddur. Və sonra mən nə edirəm? DL1 eləyirəm. Bu da işlətdiyim nədir? L1-in bütün elementlərini silirəm. L1-in elementlərini silirəm ki, mən axırına əlavə eləyə bilərəm nə isə. Mən onun ortasına əlavə eləyə bilmirəm deyə təmiz boşaldı da, amma başdan o elementləri götülmüşəm. İndi mən nə edəcəm? L1-ə üstəgəl bərabərliklə yazanda yaddaş ünvanına yönləndirdiyimə görə məndə bu i-ci indeksdə yox idi, demə? Yəni 1-ci indeksdəyəndə 1-ci indeksə qədərki hissə yerində qalırdı, düzdür? O zaman L2-dən, yəni L1-in əvvəlki dəyərlərindən onu götürəcəm, i-yə qədərki hissəni. Buranın üzərinə gələcəm yeni, yəni mənim bu indi i-ci indeksdə durmalı olan elementimi və bu elementdən sonra n-ci indeks və sonrasındakı hissə gəlmir də, düzdür? n-ci element və onun sonrasındakı hissə. Bu da bizdə L2-dən niyə götürürük? Yenə də deyirik ki, L1-in başlanğıcındakı formasıdır. Yəni bu şəkildə dəyərləndirəndə kodu daha rahat, daha belə məzmunlu anlamaq olur ki, amdan bir təmizləyək, sonra göstərək. Fikir verin, biz deyirik ki, yəni burada mən insert b.insert 3 9 eləsəyim, fikirləşin b insert .insert 3 9 eləseydim. O zaman da eyni şey baş verəcəydi. Çünki məndə bayaqdıq burada dəyişibdi ya, sonuncu b bu formadadır. Onun üçüncü indeksdə də 0, 1, 2, 3. Bu üçüncü indeksə 9 gəldi, düzdür? Bu üçüncü indeks və sonrasında olan hissəni axıbınatdı. Yəni bu şəkildə inserti başa çəkmək mənca daha tıklaması daha rahatdır. Sizdə yəni birinci indeks varsa bu o demək ki, bu birinci indeksə qədərki hissə yerində qalır. Bunu salırsınız ora, sonra birinci indekstdən sonrakı hissəni Məsələn burada 3 üç yazmışıqsa, 3-cü indeksə qədərki hissə yerində qalır. Sonra bunu yazırsınız. Sonra 3-cü indeks və sonrasını yazırsınız. Yeni şəkildə formalaşıb. Ümid edirəm ki, açıqlayıcı və aydındır. Çalışın listləri müəyyən qədər hamısını, yəni içə içə şəkilətməyə çalışın bir neçə nümunələrdə. Onda daha yaxşı başa düşəcəksiniz. Allah qoysa gələcək nümunələrdə xüsusən say sistemlərində bu listlərin əhmiyyətini daha yaxşı dərk edəcəksiniz. Sağ olun, sağ olun, qalan hərəkət.